Herkese salam. Bugün sizinle olimpiyada tipli bir meseleye bakacağız. Meselemiz Vahab Ekberli'nin kitabındandır. Coğrafya sahasında olan insanlar, coğrafya müəllimlərinin çoxu bu kitabı tanıyır. Kitab öz təsdiqini tapmış bir kitabdır. Olimpiyada tipli xüsusi çətinləşdirilmiş test tapşırıqlarının olduğu bir kitabdır. Ben de vaxt tapdıqca bu kitabdan xüsusi çətin sualların izahını verməyə çalışacağım. Bugün sizinle bu kitabdan bir məsələyə baxacaq, günəşin düşmə bucağına aid xüsusi açıq tipli çətinləşdirilmiş bir məsələyə baxacaq. Məsələ belədir ki, məsələdə deyir, əgər Bakıda günəş şüalarının minimum düşmə bucağı 40 dərəcə olsaydı, şimal tropiki ilə ona ən yaxın coğrafi qütb arasındakı məsafə 1 bölünsün 50 milyon miqyaslı globusda neçə santimetr olardı? 1 dərəcə bərabərdir 111 kilometr olduğunu nəzərə alaraq. Bir daha oxuyuram, məsələn, deyir ki, əgər Bakıda günəş şüalarının minimum düşmə bucağı 40 dərəcə olsaydı, şimal tropiki ilə ona ən yaxın coğrafi qütb arasındakı məsafə 1 bölünsün 50 milyon miqyaslı globusda neçə santimetr olardı? Baxın, əvvəlcə məsələnin mahiyyətini dərk eləmək lazımdır, məntiqini tutmaq lazımdır, daha sonra onu həll etmək rahatdır. Biz burada bir yer kürəsi çəksək, biz bilirik ki, Bakı şəhəri 40 dərəcə şimal enliyində yerləşir. 40 dərəcə şimal enliyi. Bakı şəhəri 40-cı paraleldə yerləşir, 40 dərəcə şimal enliyində yerləşir. Günəş isə, salam ki, bu ekvatorumuzdur bizim. 0 dərəcə. Günəş isə bilirik ki, şimal və canub tropiklər arasında zenitdə olur. Şimal tropiki, bu da canub tropiki. Normalda bizim tropiklərimiz 23,5 dərəcələrdən keçir. Amma normalda, burada bizə deyir ki, əgər fərz etsək ki, Bakıda günəşin minimum düşmə bucağı nə qədərdir? 40 dərəcədir. Baxın, biz bilirik ki, günəş bizdən uzaqlaşdıqca nə olur? Düşmə bucağı da azalır. Bizə yaxınlaşdıqca düşmə bucağı da artır. Əgər minimum düşmə bucağı deyirsə, günəşin bizdən ən uzaq vəziyyətdə nəzərdə tutur. Baxın, əgər günəş şimal tropiki ilə cənub tropiki arasında gedir gəlirsə, bu trayektoriyada gedir gəlirsə, Bakıda 40 dərəcə şimal enliyindədir. Bizə ən yaxın nə vaxt olur? Burada, şimal tropikində olanda. Ən uzaq nə vaxt olur? Burada, cənub tropikində olanda. İndi deyir ki, minimum deyir, 40 dərəcədir. Minimum 40 dərəcədirsə, günəş burada olanda, yəni Bakıya ən uzaq olanda, minimum düşmə bucağı neçədir? 40 dərəcədir. Əgər minimum düşmə bucağı 40 dərəcədirsə, bilirik ki, günəşin maksimum düşmə bucağı neçədir? 90 dərəcədir. Zenitdə olanda 90 dərəcədir. Əgər bizə 40 dərəcə düşürsə, bizimlə günəş arasında məsafə nə qədərdir? 50 dərəcədir. Yəni bizimlə 40 dərəcə Bakı ilə. Bu ən uzaq olanda bizdən cənub tropiki ilə aramızda neçə dərəcə fərq var? 50 dərəcə fərq var. Çünki 90 çıx 50 neçə eləyir? 40 eləyir. 50 dərəcə bərabərdir 40 eləyir. Əgər bizimlə cənub tropiki arasında 50 dərəcə fərq varsa, biz 40 dərəcə şimal enliyindəyik. 40 dərəcə. 40 dərəcə şimal enliyindən 50 dərəcə fərq neçə dərəcə cənub enliyindədir? Bilirsiniz ki, fərqli yarımkürələr olanda biz toplayırıq. Ona görə 40 dərəcə plus x bərabərdir 50, x bərabərdir 10. Yəni, cənub tropiki neçədədir? 10 dərəcə cənub enliyindədir. Çünki həqiqətən də cənub tropiki 10 dərəcə cənub enliyindən keçərsə, 40 dərəcə şimal enliyi ilə 10 dərəcə cənub enliyi arasında 50 dərəcə fərq var. Və 90-dan da 50-nin çıxanda neçə eləyəcək? 40 dərəcə eləyəcək. Yəni, həqiqətən də günəş minimum 40 dərəcə düşəcək. Çünki bilirik ki, günəşin düşmə bucağının düsturu 90 çıxılsın, verilən məntəqələrin arasındakı dərəcə fərqinə bərabərdir. Və həmin dərəcə fərqi də eyni yarımkürədə olanda çıxılaraq, fərqli yarımkürədə olanda toplanaraq tapılır. Burada fərqli yarımkürələrdə ona görə 40 üstəyə 10, 50 dərəcə, aralarında 50 dərəcə fərq var. Bunu əyani formada belə də görə bilərsiniz. 40 dərəcədən 0 dərəcəyə qədər, bax buraya qədər 40 dərəcə, 0 dərəcədən 10 dərəcə cənub enliyinə qədər, buraya qədər 10 dərəcə. Buradan bura nə qədər oldu? 50 dərəcə. Buradan bura 50 dərəcə fərq varsa, burada günəş 90 dərəcə düşəndə, buradan 50 dərəcə çıxırıq, bura neçə dərəcə düşür? 40 dərəcə. Yəni Bakıya, əgər 10 dərəcələrdən keçsəydi tropiklər, günəş 10 dərəcə cənub enliyində tropikdə olanda Bakıya 40 dərəcə düşəcəkdir və bu günəşin minimum düşmə bucağı olacaqdır. Bəs bizdən məsələnin davamında nə istəyirdi? Deyirdi ki, belə olan halda şimal tropiki ilə ona ən yaxın coğrafi qütb arasındakı məsafəni 1 bölünsün 50 milyon miqyaslı xəritədə tapın. Miqyası yazıram, 1 bölünsün 50 milyon.
Hala da burada kalsın. Bu bizim medyasımızdır. En beraber bir bölümsün hala da medyasımızdır. Bakın deyir ki, şimal tropiki ile, yani 10 derece şimal enliği ile ona en yakın coğrafi grup. Ona en yakın coğrafi grup tabii ki 90 dereceli şimal enliği olacak. Çünkü 90 derece canı veriliyor, onun daha uzakta, daha yakın kütüb 90 derece şimal enliğidir. 90 derece şimal enliği ile 10 derece şimal enliği arasında ne kadar fark var? 80 derece farkı var, çünkü 90'dan 10 çıkanda 80 eliyir. Ve meselede de bilmişti, 1 derece, bilir ki meridyan üzerinde 1 derece 111 tam onda 1 kilometredir. Ama meselede hesaplamak daha rahat olsun diye onu 111 olarak verir. Eğer 1 derecemiz 111 ise 80 derecemiz 80 olsun 111. O da beraber de 8880 kilometredir. Ve gelen haritamızın milyasına bir bölünsün 50 milyon idi. Bilirik ki bunu izahlı milyası çevirmek için kilometre çevirende 5 tane 0 silerdi. Bilirik 5 tane 0 silerdi bundan. 5 tane 0 silerinde burada 500 kalır. Yani 1 santimetrede 500 kilometre. Eğer 1 santimetrede 500 kilometre ise 2 santimetrede, yani neçə santimetre olduğunu bilmirik, 8880 kilometrede. X'i tapdıq da tənasüb kimi. X beraberdir 8880 bölünsün 500. O da beraberdir 17 tam %76. Ve böylece santimetre. Ve böylece cevabımız 17 tam %76 santimetre oldu. Bu kadar inşallah zaman olduqca başka meseleler de test tapşırılandı. Xüsusi çətin test tapşırılandı. İzahını vermeye çalışacağım.